Azərbaycanda hamiləliyin sonlandırılması halları artıb. Belə ki, 2024-cü ilin ilk 6 ay ərzində 42 mindən çox körpə ana bətində tələf edilib ki, bu da hər gün 233 belə faktın qeydə alınması anlamına gəlir. Müqayisə üçün deyək ki, 2023-cü ilin eyni dövründə bu rəqəm daha az 30 minədək təşkil edib. Bu, ildən ilə artan qorxunc statistikadır. Səhiyyə Nazirliyinin əməkdaşı həkim mamaginekoloq Aynur Əmirovanın sözlərinə görə, belə xoşa gəlməz artımın səbəbi düzgün aparılmayan ailə planlamasıdır. Hamiləliyin sonlandırılması adətən əsas səbəblərdən biri qadının arzu olunmayan hamiləliyidir. İxtisaslı həkim tərəfindən tibb müəssisəsində bütün lazımi avadanlıq olmaq şərti ilə aseptik şəraitdə hamiləliyin sonlandırılması hamiləliyin 22-ci həftəsinə qədər təhlükəsiz abort adlandırılır. Təsdiq olunmuş kliniki protokola dair qadının istəyi ilə hamiləliyin sonlandırılması hamiləliyin 12-ci həftəsinə qədər mümkündür. 12-ci həftəsindən sonra isə buna göstəriş mütləq olmalıdır. Aynur Əmirova əlavə edir ki, cinsiyyətə görə hamiləliyin sonlandırılması qanuna zidd addım olduğu üçün kliniki protokolda bununla bağlı məlumat yoxdur. Bunu ancaq doğulan uşaqların cinsiyyətindən müəyyən etmək olar. Cəmiyyətdə nə baş verir ki, İldən ilə hamiləliyin sonlandırılması halları artır. Azərbaycan dünya üzrə selektiv abortların sayına görə liderlik edir, hətta milyard yarımlıq əhalisi olan Çini də ötür. Bioloji normaya görə dünya üzrə də bu hesablanma eyni qaydadadır. 100 qıza 102-106 oğlan düşməli ikən, Azərbaycanda 100 qıza 115-116 bəzən oğlan düşür. Müxtəlif səbəbləri var. Bu daha çox cəmiyyətdə olan stereotiplərlə bağlıdır. Cəmiyyətimizdə uzun müddət patriarxal cəmiyyət olduğuna görə qız övlada bir cür yanaşılıb, oğlan övlada bir başqa cür yanaşılıb. Sosioloq bildirir ki, sosial dəstək tədbirləri ilə ailələrin maddi vəziyyətini yaxşılaşdırmaqla bu artımın qarşısını nisbətən də olsa almaq mümkündür. Məsələnin psixoloji aspektinə gəldikdə, psixoloq Fidan Can Babazadə vurğuluyor ki, hamiləliyin sonlandırılmasının əsas səbəbləri ailə modelinin psixologiyasının təməlinin düzgün yaradılmamasıdır. İnsanların psixoloji səviyyəsi, insanların fiziki sağlamlığının səviyyəsi keyfiyyət baxımından çox aşağı düşdüyünə görə qadınlarda həddindən ziyadə yükləmə, psixoloji yükləmə olur və bunun nəticəsində də onlar aborta meyil edib üst tuta bilirlər. Digər tərəfdən maddi, mənəvi məsələlər, bəzən sosial şəbəkələrdə gördükləri həyatda olan lüks həyatı yaşamaq istəyi olurlar və düşünürlər ki, övladları olsa bu bir qədər çətinləşəcək. Onu da qeyd edək ki, həm cana, həm də cibə ziyan olan bu prosedurun qiyməti özəl tibb müəssisələrində 200 manata başa gəlir. Dövlət xəstəxanalarında isə icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olduğu üçün ödənişsizdir. Maraqlıdır ki, məhz pulsuz olan bu prosedurdan daha çox qadın necə deyərlər yararlanmağa çalışıb. Hər halda cəmi yarım ilə hamiləliyin sonlandırılması hallarının 42 min təşkil etməsi, cəmiyyətdə artıq həyəcan təbilinin çalınması vaxtının yetişdiyindən, hətta bu məsələdə gecikmənin olmasından xəbər verir. İlhamə Kələyeva, Firuzə Məlikzadə, Davud İbrahimov, Xəbər Ertəsi.